tərəfli bəyanat ardıcıl olaraq həyata keçirilir. Qan tökülməsini dayandırmağı, tam ateşkəsə nail olmağı və sabitləşmə prosesinə başlamağı bacardıq. Bunu Rusiya Prezidenti Vladimir Putin Davos forumunda çıxışında söyləyib. İndi beynəlxalq əməkdaşlıq qarşısında zərər çəkənlərə yardım göstərmək və qaçqınların geri qaytarılması, tarixi abidələrin qorunması və bərpası ilə bağlı humanitar problemlərin həlli məsələləri dayanır, o bildirib.